Ermeni adı altında Türklere karşı başlanmış bir böyük bir soykırım, yalancı bir soykırım siyasetini darmadağın etmişik. Bu böyle bir durumda biz özümüzün strateji hedeflerimizi ve apardığımız işleri doğru ve düzgün değerlendirmeye borçluyuk. Ve aynı zamanda bilirsiniz ki bu tür söz söhbətlerin esas yaranma sebeplerinden biri bugün Azerbaycan'da Türkiye, Azerbaycan'ın Türkiye'ye yakınlaşmasını istemeyen kuvvetlerin rolü büyüdü. Xüsusilə bilirsiniz, bəzi kuvvetler mesela için Qəzənfərin nəvəsi Rasim kimi, onlara mənim böyük hörmətim var ki, onlar açıq düşməndilər. Onlar Azerbaycan'ın xoşbəxt gələcəyini dedeleri kimi Rusya ile birlikte görürler. Ve bu Rusya'dan da biz uzaklaşıp Rusya, Türkiye ile birlik olduğumuza göre bu türlü kuvvetler tabii ki artık son ara attılar ki Türkiye gelmesin. Gelsin, bu veya diğer formada ifadelerini bildirirler ki, demek mesaj verirler ki, niye bu Türkiye gelirdi? Elə Rusya yaxşıydı, biz onlarla bir yerde olaydık. Biz de əbədi hakimiyyətdə olaydık. Dedelerimizin o biografiyası, sicili belə deyək. Bizim gələcək nəvələrimiz üçün də hakimiyyət təmin edəydi. Hər zaman bilgi sayarı vuranda bunun dədələrinin dədəsinin Rus əskəri, Rus gədəsi olduğunu görən Rusiya pərəs Azərbaycan həmiş onlara yaşıl işıqlandıraydı ki, onlar millət vəkili olsunlar, nazirlər olsunlar. Belə bir gələcək ailələr üçün düşünən Azərbaycanın dövlət və milli maraqlarını ayağının altına qoyan bu qüvvələr təbii ki, Türkiyənin bugün bölgəyə gəlməsindən narazı olaraq Rusiyanı mövqeyini müdafiə edirlər. Mən bunlara böyük saygım var ki, bunlar açıq düşmənlər. Təbii ki, gizli düşmənlər daha təhlükəlidir. Onlar, məsələn üçün, Amerikanın kürəsəlçi Soros'a bağlı olan maliyyə qaynaqlarından dünyanın bir çox dövlətlərində parayla, pulla siyasi hakimiyyətləri ələ keçirən, qüvvələr əsgərlik eləyən bir çox siyasi dərnəklər təbliğat aparırlar ki, Rusya Azərbaycanı işğal etdi. Rusya belə elədi. Məsələn, Türkiyənin bölgəyə gəlməsinin açıq deyə bilmirlər. Çünki bunlar sinsi qüvvələrdir. Gizli qüvvələrdir. Bunlar demir ki, Türkiyə niyə gəlir. Bunlar o, xalq bilirlər ki, xalq Rusya ordusuna, Rus əskərinə, Rusiyanın Azərbaycanda işğalçılıq siyasətini gözəl bilir. Bilirlər ki, xalqın həssas yeridir. O dəqiqə məsələ qaldırırlar ki, Rusya Azərbaycanı yenidən işğal etdi. Və eyni zamanda onlar mesaj ver, deyəmirlər ki, Amerika gəlsin buraya. Deyə bilmirlər, Fransa gəlsin buraya. Onlar Rusiyanın adını hallandırmaqla, əksinə onlar Türkiyənin Azərbaycana gəlişinə qarşı bayraq kaldırırlar. Biz bunun fərqində olmalıyıq. Xalqımız da bunun fərqində olmalıdır ki, bugün Amerikançı və Sorosçu qüvvələr, xüsusilə dəki Paşinyanı, Makronu hakimiyyətə gətirən bu qüvvələr Azərbaycanda bunları hakimiyyətə gətirməliydi. Bunların da bu yolu qapandığına görə bugün onlar Türkiyəyə qarşı əksinə çox narahatdılar və Rus Türkiyənin adını deyil, Rusiyanın adını adlandırırlar və xalqımızı çaşdırmaqla özlərini yeni dövrdə siyasi mühit yaratmaq, siyasi baza əldə edib öz çirkili niyyətlərini həyata keçirmək istəyirlər. Bu baxımdan da onlar siyasətini elə qururlar ki, məsələn, ordunun qalib gəldiyini deyirlər, amma bugün qələbənin natamamlığını dilə gətirməklə elə formada təqdim edirlər ki, Azərbaycan xalqı desin ki, Azərbaycan iqtidarı deyəsən xəyanətlə məşğuldur. Bunlar xəyanət obraz yaratmaqla Azərbaycan strateji hədəflərinə qarşı mübarizə aparırlar. Yeri gəmişkən, Cahandar müəllim, əgər Türk ordusundan danışırıqsa, Türk hərbi heyətindən danışırıqsa, bugünlər mən belə bir informasiya aldım ki, daha doğrusu mətbuatın yaydığı məlumatıydı, Türkiyə mətbuatının aldığı o informasiyanı ki, Türkiyə ilə Rusiya arasında ortaq mərkəzin, sülh mərkəzinin yaradılması ilə bağlı danışıqlar davam edir. Hər gün demək olar ki, müzakirələr gedir. Yaxın günlərdə Rus-Türk ortaq mərkəzi fəaliyyəti göstərəcək Dağlı Qarabağda. Və buradan yenə suallar verirlər ki, deyirdiniz Türk ordusu gəlir, gəlir, nə oldu, gəlib çıxmadı. Bu suallar da verilir və o suallar da var ki, Laçında Türk ordusu olmalıdır. Bu ruslar alçaq erməniləri tamam məhv olmaqdan qurtarıblar. Yəni bizim işimizi yarımçıq qoyublar, məsəl üçün Tahid Əsgərov adlı bir izləyici yazır. Yəni soydaşlarımızın gerçək narahatçılığı təbii qəbul etmək lazımdır. Mən hesab edirəm ki, onlar çox vətənpərvər insanlardır. Və bir şey də nəzərə almaq lazımdır ki, bugün Xankəndində və dəhlizdə Rus əskərləri olsa da,
O Rus əsgərlərinin başının üstündə təpələrdə duranlar da Azərbaycan əsgərləridir. İstənilən bir yerə geçsinlər, o xəritədə baxsınlar. Dəhlizdə də, Xan kəndində də və digər rusların durduğu yerdə hamısının başının üstündə bütün yüksəkliklər də Azərbaycan əsgərləridir, Azərbaycan ordusudur. Və eyni zamanda təbii ki, biz Azərbaycanın suverenliyinə qarşı hər hansı bir dək əskəri qəst olarsa, təbii ki, biz onların qarşılığında da Türkiyənin duracağına tam əminik və biz hesab edirik ki, bugün Rusiyanın bölgədə Türkiyə ilə əməkdaşlıq eləmək ehtiyacı Türkiyənin Rusiya ilə əməkdaşlıq etmək ehtiyacı ilə daha çox ona lazımdır, Rusiya lazımdır. Rusiya bugün bizim 30 il bundan qabaqçı Rusiya deyil. 200 il Azərbaycanı əsarətdə saxlayan Rusiya deyil. Bugün Rusiyanın özünün Azərbaycana bir ehtiyacı var. Bugün Ermənistanda yenidən öz mövqeyini və nüfuzunu və orada gələcəkdə qalacağını və qalmayacağını belirlenməsində məhz Azərbaycana böyük ehtiyacı var. Bizim Rusiya bugün hər hansı bir nə ehtiyacımız var, nə mühtacımız. Ermənilərin, mən hesab edirəm ki, ermənilərin Rusiya bağlı erməniləri bitirəcək və Rusiyanın da erməniləri xilas etmə siyasəti bölgədə Rusiyanın müvəqqəti mövqələrinin güclənməsinə gətirib çıxacaq. Əksinə, Rusiya bu cürə siyasətindən yaxın 5 il, bəlkə də 10 ildən sonra Güney Qafqazda tamamilə təsir imkanlarını itirmiş olacaq. Buna görə biz bugün baş verən siyasi hadisələrdən qətiyyən narazı olmamalıyıq. Bugün narahat olan qüvvələr Avropadır, narahat olan qüvvə kürəsəlçi Amerikadır və narahat olan təbii ki, bölgədə Türk nüfuzunun, gücünün artmasını istəməyən Səudiyyə Ərəbistanı kimi, Yunanistan kimi dövlətlərdir. Biz düşmənlərimizi əksinə kədərləndirməklə məşğul olmalıyıq. Biz bugün bəzi düşmənlərimizin atdıqları tezisləri təkrarlanmaqla, xalqımızın arasında onu böyütməklə onları sevindirə bilmərik.